Vətən müharibəsinin şəhidi rəhimli Ömər Rəşad oğlunun xatirəsi əbədiləşdirilib. Ailəsinin təşəbbüsü və vəsaiti ilə şəhidin doğulduğu Ağcabədi rayonunun Hindar qəsəbəsində onun abidəsi qoyulub. Xatirəsinə bulaq istifadəyə verilib. Elə qəsəbədə həmin küçənin adı da artıq şəhid Ömər Rəhimlinin adını daşıyacaq. Xatirə abidəsi və bulağın açılış mərasimində şəhidin ailə üzvləri, Ağcabədi rayon icra hakimiyyətinin nümayəndələri, müharibə veteranları və qəsəbə sakinləri iştirak ediblər. Tədbirdə çıxış edənlər Ömər Rəhimlinin vətən müharibəsində keçdiyi döyüş yolundan və qəhrəmanlığından bəhs ediblər. Bağlama, başını uzat tut, de ki vətən sağ olsun. Gedirəm, salamat qalana. Azərbaycan xalqı, Azərbaycan milləti igidliyi ilə, cəsarəti ilə daim fərqlənmişdir ki, bu günlərdə Ömər Bağlar kimi övladlar Azərbaycanın ərazi bütövlüyü uğrunda öz canlarını, qanlarını bir daha tökərək sübut etmişlər ki, bizim torpaqlarımız düşmən tapdağı altında qala bilməz. Biz Ömərlə fəxr edirik, biz şəhid atası kimi yox, Azərbaycan vətəndaşı kimi bütün şəhidlərimizlə fəxr edirik. Allah şəhidlərimizin hamısına rəhmət etsin. Cəmi Azərbaycanın şəhidləri ruhları şad olsun, Azərbaycan xalqında başı uca olsun. Daim bayrağımız ucada, zirvədə dağılansın. Mən oğlumla fəxr edirəm. Oğlum çox mərd, cəsur, qəhrəman oğlu idi. Hələ uşaq yaşlarından vətənpərvər bir oğul idi. Ömər uşaq vaxtlarından torpaqlarımızın azad olunacağına inanır və böyüyəndə onu canı bahasına geri qaytaracağını söyləyirdi. Ömər cəmi 18 il ömür sürdü. Canını vətən yolunda əsirgəmədən şəhidlik şəfaqətinə yüksəltdi. Ömərin müəllimi məktəb vaxtlarında onun tarix dərsinə çox marağı olduğunu söylüyor. Artıq Azərbaycanın yeni və şanlı tarixinin yazılmasında özü də iştirak edərək qəhrəmancasına şəhid olan Ömər Rəhimli ilə tək müəllimləri, qəsəbə sakinləri deyil, bütün xalqımız qürur duyur. Ömər mənim qəlbimdə, bir mənim yox. Bütün insanların qəlbində şəhidlər əbədi yaşayacaq. Ana ata olunan fəxr eləməlidir ki, o cür oğul böyüdüblər. Mən hələ müəllimiyəm, mən fəxr eləyirəm. Ömərin adı gələndə, deyirək, ağzımda dilim də quruyur. Ancaq Ömərin belə şəhidlik zirvəsinə qalxması, indi bugün onun qulağının açılması həm sevindiricidir, həm qurur vericidir. Qeyd edək ki, Ömər Rəhimli 2002-ci il yanvar ayının birində Ağcabədi rayonunun Hindar qəsəbəsində anadan olub. 2020-ci ilin aprel ayında hərbi xidmətə yollanan Ömər 44 günlük vətən müharibəsində Füzulidən Şuşaya dək ağır döyüş əməliyyatlarında iştirak edib. Noyabrın 9-unda isə Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Göstərdiyi şücayət və qəhrəmanlığa görə o, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən vətən uğrunda, Şuşanın azad olunması uğrunda medalları ilə təltif olunub.